Murat Sivas Radyo Terdimi. Doğma sayılır. Doğulduğun el oba. Sen de benim elim obam. Doğulmuşam koynunda. Göz açmışam. Sen adlı cennet mekana. Kəbirliyim, ay kəbir. Əmirxan, qardaşxan, qulbula. Suyu, min bir dərdin dərmanı. Kim içsə suyundan ağrımaz canı. Suyunun hər damlası, həyatın bir anı. Xəstə içsə suyundan sağalar canı. Kəbirli, ay kəbir. Torpağın da ruzi bərəkətlidir. Bir ovuş torpağın qızıldan qiymətlidir. Qız gəlinin namus qeyrətli ismətlidir. Oğulların Koroğlu Babək ünəllidir. Kəbirli, ay kəbir. Çox olub qəhrəman oğulları. Saysız, hesabsız qəhrəman oğulların. Şəhid olub vətən uğrunda oğulların. Eldar, Məmmədyar, Mehdi kimi qəhrəman oğulları. Tarixə yazıb adını. Kəbirli, ay kəbirli. Murad Ziyada şair evladıdır. Hər zaman yazıb yaradır. Zirvəyə doğru o ucalır. Yazdığı şeirlərlə qəlblərə yol tapır. Kəbirliyim, ay kəbirliyim. Kəbirliyim, ay kəbirliyim.